Salam axşamınızdır. ETV xəbərin saat 20 buraxılışıdır. Rəmiz İdrisoğlu'nun təqdimatında izləyirsiniz. Əvvəlcə anonslar. Bütün dağıntılara baxmayaraq, yenə də hesab edirik ki, sülh müqaviləsi mütləq imzalanmalıdır. Prezident İlham Əliyev Misirli həmkarı Əbdülfəttah Əs-Sisi ilə birgə mətbuat konfransında mühüm bəyanatlar verdi. İTV Xəbər Ukraynalı Viktor Seryoginin qızı ilə onun şəhid olduğu məkanda. Budur vduh, budur nəfəs. Vuzduh. Atamın içinə çəkdiyi hava. Mənim yeridiyim bu torpaqda atamın qanı var. Vəfat etmiş şəxslərin pensiya kapitalının aqibəti necə olur? Varislərin pensiya alma hüququ varmı? Mövzunu İTV Xəbər araşdırdı. Binanın mansarına əlavə eyvan necə tikildi? Yenə baxış kəsiləndə həmin tikinti sökülür. Qanunsuz tikilinin sökülmə prosesi İTV Xəbərdə. İncə təfərrüatından. Biz işğala artıq son qoyaraq sülhə daha da yaxınlaşmışıq. Hələ ki, sülh əldə edilməyib. Azərbaycanla Ermənistan arasında imzalanacaq sülh müqaviləsi artıq sülhün əldə edilməsinə gətirib çıxaracaq. Bunu Prezident İlham Əliyev, Misirin Prezidenti Əbdülfəttah Əs-Sisi ilə birgə mətbuata bəyanatlara çıxış edərkən deyib. Bəlli olan təklifləri irəli sürmüşük. Və bütün əzab, əziyyətlərə baxmayaraq, bütün dağıntılara baxmayaraq, yenə də hesab edirik ki, sülh müqaviləsi mütləq imzalanmalıdır. Əks təqdirdə bizim bölgəmizdə təhlükələr daha da arta bilər. Azərbaycan 30 ilə yaxın davam edən işğala hərbi siyasi yollarla son qoydu. Öz ərazi bütövlüyünü bərpa etdi. BMT-nin 4 qətnaməsini icra etdi özü. Halbuki bu qətnamələri BMT özü icra etməli idi. Və BMT Təhlükəsizlik Şurasının islahatlarının labüdlüyü məhz buna əsaslanır. Çünki biz 30 ilə yaxın bu qətnamələrin icrasını gözləmişik, amma bunu görməmişik. Yəni, burada həm ikili standartlar hökm sürürdü, həm ayrı seçkilik hökm sürürdü. Biz bu müharibəni apararaq işğala son qoyduq və ədaləti bərpa etdik. İndi isə azad edilmiş torpaqlarda qrup yaradırıq və bütün dağıntıları görərkən bir daha görürük ki, hansı bəladan biz Azərbaycanı və bölgəni qurtardıq. Ötən gün Azərbaycanın Tehrandakı səfirliyinə olan silahlı hücum bir sıra suallar da doğurur. Silah istifadəsinin icazə olmayan bir ölkədə rahat şəkildə sıravi vətəndaş diplomatik korpusun binasına girir və orada insanları atəşə tutur. Cənub Azərbaycan Milli Oyanış Hərəkatının lideri Mahmud Əli Çöhrəqanlı bildirib ki, İranın sərhədlərindən uzaqda olan Tehrana kimisə silah keçirməsi imkansızdır. İranda silah qadağandı. Hətta bir köhnə tapança da qadağandı. Silah fəqət sipahdolar, jandarmeridə, polisdə və ordudolar. Qeyri bularda silah imkansızdır. Məxsusən Tehran kimi bir şəhərdə. Ki, sərhədlərdən neçə şəhər içəridədir. Ta birisi silah qasaqçılığı eləyə gətirək oraya imkansızdır. Dəqiqən nəzər budur ki, bu terror aktı və əməliyyatı İran faşist mulla rejiminin izni ilə və planı ilə və proqramı ilə əməl olunubdur. Yəni, teorikdən pratik mərhəliyə gətiriblər. 31 il öncə Viktor Seryoginin komandiri olduğu vertolyot erməni yaraqlıları tərəfindən dəfələrlə atəşə tutulduqdan zədələndi. Lakin bu Viktoru qorxutmadı. Heyətlə birgə müharibə zonasına uçuşlar etdi və əhalinin təhlükəli zonadan çıxarılmasında xüsusi fədakarlıq göstərdi. Məhz onun sayəsində yüzlərlə insan erməni vandalizmindən xilas olaraq sağ qaldı. O son nəfəsinə qədər ermənilərin əhatəsində olan vətəndaşlarımızın xilası ilə məşğul oldu. Ta ki, erməni terrorçuları vertolyotu vurana qədər. Viktor Seryoginin qızı Aksana Biristovska əməkdaşlarımızla birlikdə Şuşada Viktor Seryoginin vertolyotunun vurulduğu ərazidə olub. Süjet izləyin. Bu
1992 il, 28 yanvar. Kadırda Ağdamdan Şuşaya uçan Mi-8 mülki vertolyot erməni terrorçuları tərəfindən Xankəndi istiqamətindən qumbar atanla vurulur. Terror hadisəsi Şuşanın Xəlfəli kəndi yaxınlığında baş verir. Ekipaj komandiri Viktor Siryogin alova bürünmüş vertolyotu kənara yönləndirərək yaxınlıqdakı yaşayış məntəqələrində insan etkisinin qarşısını alır. Lakin nəticədə əksəriyyəti qadın və uşaqlar olmaqla 41 sərnişin və 3 ekipaj üzvü, ümumilikdə 44 nəfər həlak olur. 28 yanvar 1992-ci ildə Viktor son uçuşunu yerinə yetirir. Bugün faciədən 31 il ötsə də pilotun qızı onun yoxluğuna hələ də inanmaq istəmir. Ən böyük arzusu Şuşaya gəlib atasının sonuncu nəfəs aldığı yerlə tanış olmaq idi. Elə bu arzu ilə yola çıxdıq. Вот и вдох. Budur nəfəs. Воздух. Atamın içinə çəkdiyi hava. Mənim yeridiyim bu torpaqda atamın qanı var. Burada hər şey, hər qarış torpaq, hər an. Hamısı mənim atamdır. Это мой отец. 31 il sonra atamın qisası alındı. Bu bir sınaq idi bizim üçün, xalq üçün, vətən üçün. Bunu yaşamayan başa düşməz. Mən bura gələndə çox narahat idim. Atamın vəfatını yenidən burada hiss edərək yaşaya biləcəmmi? Bu acıya yenidən dözə biləcəmmi? Şuşanı gəzdikcə göz yaşlarına hakim ola bilmir. Bu torpağı ilk dəfə görsə də deyir, buranın doğmalığı başqadır. Gəzə-gəzə gəlirik müharibə zamanı zərər çəkən heykəllərin yanına. Güllə izlərini görmək nəinki bu üç heykələ olan münasibət. Ümumiyyətlə, düşmənin mədəniyyət və insanlığa olan məkirli hissinin bariz nümunəsidir. Mən Azərbaycanda olmuşam, Azərbaycanda böyümüşəm. Ailəmizin başına gələn faciəni unutmuram. Çünki babam burada, Şuşada, Şuşanın yaxınlığında vəfat edib. Heç vaxt düşünə bilməzdim ki, nə vaxtsa azad Şuşanı ziyarət edə biləcəm. Bu azad diyarda olacam. İndi isə bu qələbədən inanılmaz bir azadlıq hissi duyuram. Bu qələbə hər yerdə hiss olunur. Çox az vaxt keçib, amma qələbə şəhərə yeni həyat, yeni tikinti, yeni nəfəs gətirir. Nəhayət üst tuturuq hadisənin baş verdiyi elə yol boyu kədəri və niskili də özü ilə gətirən ərazinin yaxınlığına. Əlləri titrəyərək hadisə yerinə güllər atmaqda təsəlli tapıraq sana xanım. Dumanlı dağlar tək Viktor Siryoginin yox. Vətən uğrunda canından keçənlərin xatirəsini özündə qoruyub saxlayır. Viktor Siryogin ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Azərbaycanın hərbi aviasiyasının yaradılmasında onun böyük xidmətləri olub. İşlədiyi müddət ərzində əmək veteranı medalına və ən yaxşı təyyarəçi adına layiq görülüb. Bakıda Şəhidlər Xiyabanında dəfn edilib. Şuşanın yeri yalnız bizim üçün yox. Azərbaycanı özünə vətən bilənlərin hər biri üçün bir ayrıdır. Nə birinci, nə də ikinci Qarabağ müharibəsi din, dil, fərqli mədəniyyət tanımadı. Azərbaycanlı olsun ya da olmasın. Vətən uğrunda döyüşən bütün şəhidlərin ruhu bugün şaddır. Rəhilə Rafiq qızı Zaurağ Əmir, İTV Xəbər, Şuşa. ÜTV xəbəri izləyirsiniz. İllərlə işləyib fərdi hesabın sığorta hissəsində kifayət qədər pensiya kapitalı toplanan vətəndaşlar pensiya yaşına çatmadan dünyasını dəyişdiyi halda həmin kapitaldan istifadə hansı halda mümkündür? Əməkdaşımız Ayfət Nizaməddin qızı araşdırıb. Azərbaycanda pensiya yaşı 65 yaş müəyyən edilib. Lakin bəzi şəxslər var ki, bu yaşa çatmamış vəfat edir. Bəs onların illərlə yığdıqları pensiya kapitalının aqibəti necə olur? Məsələni araşdırmağa çalışacağıq. Bir çox ailənin bu məsələ ilə bağlı biliklərinin olmaması müəyyən çətinliklərə səbəb olur. Vətəndaşları düşündürən məsələlərdən biri də qeyd olunan hallarda onların sosial sığorta vəsaitinin heç bir şərtlə istifadə olunmayacağı ilə bağlı düşüncələridir. Ekspertlər hesab edir ki, məsələ ilə bağlı qəbul olunan qanunlarda müəyyən boşluqlar var. 2022-ci ildə əmək pensiyaları haqqında olan qanuna dəyişiklik, ölmüş şəxsin pensiyasının, pensiya kapitalının
ailə üzvü arasında bölünməsini özündə əks etdirsə də, bunun hansı formada aparılması və bunun digər detalları, yəni icra mexanizmi var. Yəni bir qanunun var bir qanun və bir qanunun icra mexanizmi. Yəni burada bir mexanizm olaraq ciddi boşluqlar var. Yəni ona görə də bu gün yəni ölmüş bir şəxsin hazırda birbaşa bu qanunun tətbiqi və daha effektiv icrası üçün hesab edirəm ki, mexanizmlər vardır. Mən icra prosesi lazımdır. Bu avtomatlaşdırılmış qaydada bölünəcək, vətəndaş özü müraciət eləyəcək, bölünəcək, uşaqları müraciət eləyəcək, bölünəcək. Vətəndaş pensiya yaşına çatmadan dünyasını dəyişərsə, onun 18 yaşına dək övladları varsa, varislərin həmin kapitala əsasən pensiya almaq hüquqları var. Həmçinin onun öhdəsində olan ailə üzvlərinə 18 yaşına dək, yəni təhsil alan 23 yaşına dək övladlarına, 18 yaşına çatana dək əlilliyi müəyyən olmuş 18 yaşdan yuxarı əlilliyi olan övladlarına, pensiya yaşına çatmış yaxud orqanizmin funksiyalarının 61-80% və ya 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş ata və anasına, ərinə və ya arvadına, 8 yaşına çatmamış uşaqlarına, qardaşlarına, bacılarına, nəvələrinə baxan və ya işləməyən şəxslərə valideynlərindən biri, əri, arvadı, babası, nənəsi, qardaşı, bacısı, ailə başçısını itirməyə görə əmək pensiyası təyin edilərək ödənilir. Göründüyü kimi, şəxsin topladığı pensiya kapitalı o dünyasını dəyişdiyi halda ailə üzvlərinin sosial təminatı üçün istifadə olunur. Qeyd edək ki, sosial ödənişlərə hər ilin əvvəlində edilən artımlar məhz bu pensiyalara da şamil olunur. Ayfər Nizaməddin qızı İlqar Abdullayev, Anar Ağazadə, İTV Xəbər. Bakıda binanın mansardına eyvan tikmə istəyi vətəndaş üçün əlavə problemlər yaradıb. Lakin qanuna zidd tikiliyi ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün Dövlət Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən aidiyyatı qurumlara müraciət edilib və nəticədə həmin tikilinin sökünsünə başlanıb. 5 mərtəbəli binanın 6-cı mərtəbəsi yaxud da evin içində başqa bir ev görünən bu eyvan sosial şəbəkələrdə müzakirələrə səbəb oldu. Biz hazırda Səbail rayonu Əhəd Yaqubov küçəsindəyik. Məmməd İsmailov binanın mansardına əlavə eyvan tikmək qərarına gəlib. Bu isə onun başına əlavə iş açıb desək yalan olmaz. Həm də onu nəzərə alaq ki, Ulubəy MMC-yə məxsus binada əlavə tikinti işini aparan elə kompleksi tikən şirkət rəhbərinin özüdür. Ərazidə olan zaman öyrəndi ki, tikinti 2020-ci ildə aparılıb. Elə icra hakimiyyətinin nümayəndələri də sözgedən ünvana gəldilər. Onlar da tikintinin qeyri-qanuni olduğunu bildirdilər. Yerində baxış keçirdi, bu tikinti çoxdan tikintisidir. Yerində baxış keçirdi, qanunsuz olduğuna görə müvafiq qurumlardan da gəliblər, Fövqəladə Nazirlik, Başkent İcra Hakimiyyəti nümayəndələri buradadır. Yerində baxış keçirildi, həmin tikinti sökülür. Hürü Əliyeva, Sərxan Daşdəmirov, İTV Xəbər. Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun inşaat işləri də başa çatmağı sürədir. Müasir üslubda qurulan yeni yol həm sürətli, həm də ödənişli olacaq. Daha ətraflı əməkdaşlarımızın materialında. Bakıdan Qusar rayonundakı şimal sərhədimizə qədər uzanan yeni magistralın uzunluğu 192 km olacaq. Bu, əvvəlki yolla müqayisədə 16 km qısadır. Müasir standartlara uyğun inşa edilən yol 4 hərəkət zolaqlıdır. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin əsas tərkib hissələrindən biri olan Bakı-Quba-Rusiya sərhədi avtomobil yolu beynəlxalq sərnişin və yük daşımalarında avtomobillərin hərəkətini xeyli asanlaşdırmaqla bərabər, eyni zamanda bölgədə yeni turizm marşrutlarının yaranmasına öz söhfəsini verəcək. Yolun üzərində qurulmuş müasir tipli bu yol arayıcıları isə bölgədə yerləşən bütün rayonlara avtomobillərin rahat şəkildə giriş-çıxışını təmin edəcək. Burada 14 yol qovşağı və müxtəlif qurğular inşa edilib. Ən böyük yol qovşaqlarından biri Quba-Xaçmaz yolunun üzərində qurulub. Yeri gəlmişkən, yeni magistral ödənişli olacaq. Bu yoldan istifadə zamanı ödənişin hər kilometri üçün yük və minik avtomobillərinə görə fərqli məbləğ nəzərdə tutulub. Bu məqsədlə yol boyunca ödəniş məntəqələri fəaliyyət göstərəcək. Yolun üzərində yolaltı keçidlərimiz mövcuddur, yolüstü keçidlər mövcuddur. Məsəl üçün, bu kənd ərazilərinə keçdiyi üçün, Malqaranın keçidi üçün keçidlər mövcuddur və yol təhlükəsizliyini qorumaqdan ötəri 90% yolun sağ və sol zolaqları tərəfindən hasarlanma işləri var. Hazırda yolun Xaçmaz rayonu ərazisindən keçən hissəsində son tamamlama işləri aparılır. Də
dəhlizlə yük və sənişin daşımalarında əsas rol oynayaraq Respublikamızın iqtisadi maraqlarına uyğun yüklərin, o cümlədən tranzit yüklərinin daha geniş cəlb olunmasına, yük həcminin çoxalmasına və gəlirlərin artmasına, ölkəmizin nəqliyyat infrastrukturunun inkişafına, yeni iş yerlərinin açılmasına, öz növbəsində bir çox sosial problemlərin həllinə şərait yaradacaq. Qeyd edək ki, birinci texniki dərəcəyə uyğun inşa edilən Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun tikintisi işlərinə 2018-ci ildə start verilib. İnşaat işlərinin yaz aylarının sonuna kimi başa çatdırılması və yolun istifadəyə verilməsi nəzərdə tutulub. Ramiz Ramazanlı, Anar Abbasov, İTV Xəbər. Salam, bugün isə çatdıracaqlarım o qədər. Studiyada Rayimiz İdrisoğlu idi. Yenidən görüşmək ümidilə. Sağ olun.